iflic olanlar çiplə danışa biləcək. Beyin impulslarını nitqə çevirən implant yaradılıb. Amerika Birləşmiş Ştatında süni intellekt iflic olmuş qadına səsini qaytarıb. Bu beyin implantı və rəqəmsal avatar 18 ildə ilk dəfə insult səbəbiylə iflic olan xəstəyə üz mimikalarından istifadə edərək danışmağa imkan verib. Texnologiya beyin qabığındakı mikroelektrodlar vasitəsilə işləyir. Ann Johnson adlı amerikalı qadın 30 yaşından beyin sapı insultundan əziyyət çəkir. Nəticədə o iflic olub. Üz əzələlərini gülmək və ya ağlamaq üçün kifayət qədər hərəkət etdirə bilməsi üçün illərlə fiziki müalicə olunsa da əzələ sistemi bərpa olunmayıb. İflic olmuş qadının beyninə implantasiya edilmiş elektrodlar qadının beyin siqnallarını qəbul etməyinə, onları nitqə çevirməyinə, kompüter ekranındakı avatarın sözlərini tələffüz etməyə və mimik ifadələrini sərgiləməyə müvəffəq olub. İmplantdan sonra Ann Johnson süni intellektin köməyi ilə 500 sözü səsləndirməyi bacarıb.